Salam uşaqlar, bugün yarımat debütlərin ən böyüğü olan Sicilya müdafiəsi haqqında danışacağıq. Yedo Sebeş. Əlbəttə ki, bu vəziyyətdə əsasən at F3 gedişi daha çox oynanılır. Ancaq at F3-dən əlavə bu qədər daha kiçik variantlar olan, məsələn, Morgan D4 oynanıla bilər. Morgan deyirlər. Yəni, adından da göründüyü kimi Gambit olduğu üçün C4-D gedişinə Ağlar C3 oynayır bu vəziyyətdə və C3 yeşinə qaralar D vurdu C, at vurdu C3, at C6, at F3, D6, fil C4, Y6. Əgər Y6 əvəzinə burada at F6 gelişini etsəydi, burada ağlar Y5 gelişindən sonra böyük üstün yəldə edə bilər. Çünki göründüyü kimi, əgər atla Y5 vurulsa, at vurur Y5, D vurur Y və fil F7 gelişindən sonra ağlar burada vəzir əldə edə bilər. Buna görə də biz bu vəziyyətdə fil C4-də Y6 oynamalı, qala qurma, at F6, vəzir Y2, fil Y7, top D1. İndi ağlar vəzirin topun eyni xəttdə olduğu üçün Y5 gelişi etməyə hazırlaşır və burada qaralar Y5 gelişi oynanılır və bu vəziyyət bir qayda olaraq bərabər vəziyyət kimi sayılır. Çünki nə qədər ki ağlar piyada geri olsa belə dağıtdakı geri piyada olması, ağların figurların aktiv olması, D xəttinin, S xəttinin ağlarda olması, D5 kanasının ağların anında olması burada ağlara kifayət qədər piyadanın əvəzində oyun verir. Buna görə də bu vəziyyət bərabərlik sayılır. Mor qamitindən əlavə at C3 oynanıla bilər ki, bu qapalı sizili adlanır. At C6, J3, J6, fil J2, fil J7 bir qədər simmetrik variantdır bu eyni zamanda. D6, yəni göründüyü kimi ağlar nə oynasa qaralar eynisini təkrar edir. Və bundan sonra ağlar burada fil Y3, F4 və ya at Y2 gedişlərini edə bilərlər. Məsələn, fil Y3 oynasa top D8, yəni qaralar B5, B4 gedişini etməyə çalışır. Vəzir D2, B5, at Y2, B4, at D1, Y6 və bundan sonra qaralar at Y7 gelişini etməklə at Y7-də ona daxil edir. Çünki əgər at F6 oynasa, gələcəkdə ağların F4, F5 imkanları ola bilər. Buna görə də at Y7-dən çıxaraq ağların F4, F5 gelişinin qabağını almaq istəyir. Və burada da iki tərəfində eyni şansları olduğunu deyə bilərik. Bundan sonra Y4, C5 əsas geliş kimi at F3 gelişinə qayıdırır. Burada da qarıların əsasən Y6, D6 və at C6 imkanları var. Bugün biz D6 variantına baxırıq. D6, D4, C vurdu D, at vurdu D4, at F6, at C3 və bu vəziyyətdə də qarıların əsasən 2 imkanı var. Yəni, J6 oynaya bilər, bu əcdaha variantına keçir və burada A6 girişim edə bilər ki, bu da Naidorf variantına keçir. İlk öncə Naidorf sisteminə baxaq. A6 və bu vəziyyətdə də ağların yenə bir neçə imkanı var. Fil J5 girişim edə bilər. Fil Y2 sakit variant olaraq, həm fil Y2 sonra kiçik qala qura bilər və son zamanlar daha çox oynanılan fil Y3 gedişini edə bilər. Yenə qısa şəkildə bunları izləyək. Fil J5 oynasa, Y6, F4, at B7, vəzir F3, vəzir C7, uzun qala, fil Y7 və belə bir nəzərə davam edə bilər ki, bu nəzəriyyə Grossmeister üçün çox uzun
nəzərə alır. Yəni, vaxtca 30 illik nəzərələr var bu vəziyyətdə. Ancaq indiki səviyyəmizdə bizim bu qədər bilməyimiz yetərlidir. Çünki bundan sonra ağların planları J4-J5 oynamaq deyən ağlar J4 oynamaq istəyir. Sonra fil F6 vuraraq J5 oynamaqla şah cinahında hücum etmək istəyir. Qaralar isə tərsinə B5, fil B7, B4 bu tərəfdə, yəni vəzir cinahında şaha hücum etmək istəyir. Yəni, onu da xatırladım ki, əgər əks tərəfə qala qurmuşuqsa, mütləq digər cinahdan ən qısa şəkildə rəqibimizə hücum etməli. Fil J5 gedişindən əlavə, dediyimiz kimi burada fil Y2 gedişində mümkündür oynamaq. Fil Y2, Y5, at B3, fil Y6, qala qurma, fil Y7. Və burada da ağlar F4 oynamaqla yenə də belə bir varianta gedə bilərlər. Yəni bundan sonra Y, fil F4, yəni qaraların D6 zəif piyadasına qarşı, ağların da Y4 dəftər piyadası olur. Yəni qeyd etmək istəyirəm ki, bu variant artıq müasir şahmatda demək olar ki, oynanılmır. Çünki ağlarla bu variantda üstünü yalmaq çox çətin olduğu üçün. Digər variant ATP3, D6, D4, C7 ATP6, AC3 burada J6 geçir ki, bu da Sicilyə müdafiəsində əjdaha variantı sayılır. Fil G3 Fil J7 F3 Əlbəttə F3 gelişindən əlavə burada fil Y2 yenə klasik sistemə gedilə bilər. Bir nisbətən sakit variant kimi. Qala qurma, AC6. İndi qaralar növbəti gedişdə D5 gedişi etmək istəyir ki, bu Sicilyan müdafiəsinin bütün variantlarında əsas ideya kimi sayılır. Ona görə də ağlar bu vəziyyətdə at B3 oynamalıdır, D5 gedişi olmasın deyə. Və burada artıq qaralar fil Y6, A6 gedişlərinə oynaya bilərlər. Əsasən, əlbəttə ki, fil Y6, nəzir C8 gedişlər oynanılır. Onu da qeyd etmək istəyirəm ki, əjdaha adı qaraların bu J7-dəki filin bağlıdır. Yəni, bu fil çox güclü olduğu üçün bir çox variantlarda bu variantın adı əjdaha variantı sayılır. Yəni, bu onu göstərir ki, biz J7-dəki filimizi dəyişdirməməliyik. Yəni, heç bir şəkildə məcbur olmadıysa bunu dəyişdirməməliyik. Lakin, C8-dəki filimiz o qədər də güclü olmadığı üçün bunu dəyişdirə bilərik. Məsələn, fil Y6 oynaya bilərik, F4. Burada at A5 gedişini etmək mümkündür ki, sonra fil C4 gedişi ilə bu fili aradan qaldırmaq olar. Və bu düzgün oyundan sonra, yəni at A5 də oynanıla bilər və yaxud da vəzir C8 də oynanıla bilər. İndi məqsədimiz fil J4 oynamaqdır. O, bu gedişlərdən sonra oyun iki tərəfində bərabər şanslar olduğunu göstərir. Məsələn, bu vəziyyətdə ağlar, deyəlim ki, H3 gedişini etsə belə fil J4 olmasın deyə, indi qaralar top D8 ilə D5 gedişini hazırlaya bilər. Əgər biz fil F3 oynasaq ki, D5 gedişi olmasın, o zaman da fil C4 ilə bu yaxuddakı filimizi daha aktiv vəziyyətə gətirə bilər. Bundan sonra J6 gedişindən dediyimiz kimi fil E3, fil J7, əsasən F3 gedişi oynanılır. Qala qurma, vəzir D2, AC6. Və əjdaha variantında əsas vəziyyət bu vəziyyət sayılır ki, burada ağların 3 əsas imkanı var. Fil C4 uzun qala və J4 gedişlər. Əgər ağlar fil C4 oynasa, o zaman fil D7 uzun qala, top C8, fil D3 və at Y5 gedişləri oynanılır. Yəni, fil C4 gedişinin məqsədi qeyd etmək istəyirəm ki, ağların planı əlbəttə ki, yenə bayaq dediyim kimi, ağlar uzun qala, qaralar kiçik qala qurduqdan tərs tərəfə qala qurulduğu üçün əlbəttə ki, əsas məqsədimiz qısa müddətdə şaha hücum etmək. Yəni, bundan sonra ağlar H4, H5 və HC vurmaqla topumuzun da xəttini açaraq düzdüzün maksimumu və bu fil C4-ün məqsədi həm qaralar D5 oynamasın çətinləşdirmək. Eyni zamanda fil B3-dən F7, yəni C8-dəki şahı bağlamada olduğu üçün H4-H5 gedişlərindən sonra
Hacı'yı vuranında qaralar Epic'i vura bilməz. Bu məqsədlə oyunu aldı. Buna görə də qaralar top C8, at C5 və bundan sonraki gelişlərdə at C4 oynamaqla o fili dəyişdirəcək və o da B5, A5, B4 bu tərəfdən uşağı hücum etməyə çalışacaq ki, bu da əsas nəzərlərdən biridir. Fil C4 gelişindən başqa digər gelişimiz uzun qaladır. Bu geliş nisbətən biraz daha sakit tərzdə oynanılan gelişdir ki, qaralara D5 gelişini oynamağa imkan verir. D5, əgər Y vurdu, D oynasa, at vurur D5, at vurursa 6, B vurursa, fil D4 və yaxud da at D5 gelişləri burada oynanıla bilər. Tutalım ki, at D5 gelişi oynanılsa, C vurdu D, vəzir vurdu D5 və vəzir C7. Bu geliş oynanılır. İndi belə bir sual oluna bilər ki, niyə vəzir əsas üstəki topu vurmur? Əgər vəzir əsas üstəki topu vursa, onda fil F5 gelişi var. Göründü ki, mən C2 piyadası, həm də əsas üstəki vəzir əsas üstəki top tərəfindən zərbədədir. Buna görə də məcbur biz burada vəziri itirməliyik, yəni vəziri F8 geçid etməliyik, çünki vəzir qaçdığı təqdirdə vəzir C2 mat ola bilər. Buna görə də vəzir A8 vurmaq düzgün deyil. Vəziyyəti qısa şəkildə qiymətləndirsə, yəni göründüyü kimi ağlar piyada üstündür, lakin piyadanın əvəzində qarların B xətti, C xətti tamamen açıq olduğu üçün gələcəkdə burada çox güclü hücumlar ola bilər. Yəni burada fil C7-dən B2-yə baxdığı üçün burada müəyyən qədər piyadanın əvəzində qaraların əks oyunları var. Və at C6 gelişinə bir də J4 gelişi var ki, bu digər gelişlərdən nisbətən daha az oynanılır. Lakin bunun da məqsədi aydındır ki, D5 yenə oynaya bilmirik, çünki D5 oynasaq yenə J5 gelişi var. Və at getdiyi təqdirdə biz at D5 vurmaqla və yaxud da piyada Y5 vurmaqla üstünlük əldə edə bilər. Buna görə də J4 gelişinə qaralar at vurur D4, fil vurur D4, fil Y6 gelişi edə bilər. Uzun qala vəzir A5. Göründüyü kimi A2 piyadası zərbə altına düşür. Biz burada şah B1 oynaya bilərik və bundan sonra da qaralar top B8, sonrası B5, B4 oynamaqla uşağı hücum etmək niyyətindədir. Əgər H4 oynasam, o zaman B5 və artıq göründüyü kimi qaralan B4 təhlükəsi var, A2 piyadası zərbə olduğu üçün. Biz burada at D5 yeşil etməklə vəzirləri dəyişdirmək təşkilini edə bilər. Yəni, gələcək. Ona görə də yəni, bu vəziyyətdə top B8 yerinə daha dəqiq top X8-də qaralar oynaya bilər. İndi qaralar top C3 gelişir. Etmək niyyətindədir. A3 oynamalıyıq. Ki, indi top B8, sonra B5, B4 gelişləri etməsidir. Və biz yenə də ağlarla burada at D5 gelişini etmək məcburiyyətində qalır ki, vəzir D2, göründüyü kimi at E7 şah gelişi edə bilmirəm, çünki şah F8 gelişi var və vəziri 6, yəni at E7 vursam, şah F8, vəziri vurduqda şah E7 gelişindən sonra qaralar durub öndə qalırlar. Buna görə də biz bu vəziyyətdə at vurdu F6 gelişini edə bilərik, bir vurdu F6, top vurdu D2, bir vuruldadır, top vuruldadır və bu vəziyyətdə də gördüyü kimi tam bərabər vəziyyət alınır. Bundan başqa drakon, yəni əcdaha variantında J6 gelişini ağların J3 gelişi. Yəni biz də filmimizi J2-dən ona daxil edə bilərik, belə bir gelişimiz də mümkündür. Fil J7, fil J2, at C6, at D2, bu da əsasən atı dəyişdirmələr, at D2, qala durma, qala durma və bu vəziyyətdə də yenə iki tərəfində şansları mümkündür. Yəni, bu nəzərə də uzun nəzərə də bilirdi. Bundan sonra ağlar B3, fil B2 gelişlərini eləyə bilərlər. Qaralar isə yenə həmişə olduğu kimi fil Y6 və top C8 gelişlərindən sonra vəzir zahanda onun əldə etmək istəyəcəklər. Çünki J7-dəki fil ön açıq olaraq vəzir zahana baxdığı üçün bizim əsas məqsədimiz vəzir zahanda hücum etmək olacaq. Bundan başqa E4, C5, at F3, D6 gelişlərinə fil B5 şah da deyilə bilər. Yəni fil
devir gelişi etmekten başka bir devir şahta oynanabilen. Bu da Rosolim variantı adlanır. Burada karıların at sağlıklı ve pil deyipli gelişler mümkündür. At deyipli gelişiyle mümkündür. Lakin en çok oynanılan təbii olarak fil deyildi gelişidi. Fil vurur deyildi, vəzir vurur deyildi. Əlbəttə at deyildi vurmaq mümkündür, ancaq qaraların atının sağaltıya gəlməsi qaralar üçün daha yaxşı imkanlar ola bilər. Buna görə də burada vəzir deyildi gelişi daha düzgündür. Qala vurma, at F6, top E1, at C6, C3, Y6, D4, C vurur D, C vurur D və qaralar tez D5 gelişim etməklə əlbəttə ki, mərkəzdə ağların üstü olmasının qabağını alır və əgər E5 oynasam, qaralar burada at E4 gelişim edə bilərlər ki, bu vəziyyətdə də iki tərəfində kifayət qədər şansları var bu vəziyyətdə də. İndi bundan sonra ağlar böyük ihtimalle at D2 gelişini etmeye çalışacak. At D2, fil D2 ve bu vəziyyətdə fil E2 gelişinden sonra növbəti geliş qalırmadan sonra qaraların çox da ciddi problemleri qalır. Mənayət E4, C5, at E3, D6, D4, C5, at D4, at F6, at C3 gelişinde sonuncu variant olarak Y6 gelişi baxa bilərik ki, burada da Schevingen sistemi adlanır bu variant. Artıq nisbətən digər variantlara görə bu variant oynanılmır. Çünki əvvəllə burada fil E2, fil E3 gelişlərin üstünü verildi. Lakin 80-ci illərdən sonra, yəni 1980-ci illərdən sonra artıq burada J4 gelişi daha populyar olmağa başladı ki, bu geliş ağlara daha büyük üstünlükler verir. Yani bu variantın da adı Keres hücumudur. Paul Keres, onu demek istedim ki, çok güclü şahmatçılardan biri olmuştur ve bu variant da onun adıyla bağlıdır. J4'dür. İndi burada qaralar H6 gelişim edə bilər. Eğer H6 gelişim etsə, H4, at C6, əlbəttə ki, J5 gelişim biz oynaya bilmirik, çünki HJ vurduqdan sonra biz piyada ilə HJ vura bilmirik. Yəni, əgər məsələn, burada J5 gelişim etsək, H vurursa, biz H ilə vura bilmədiyimiz üçün topumuz zərbədə fil ilə vurmaq məcburiyyətinə qalarıq və bu vəziyyət əlbəttə ki, ağlar istəmir, çünki artıq burada hücum etmə şansımız biraz daha azalır. Buna görə də top J1 gelişim ağlar oynamalıdır. İndi J5 gelişim etmək istəyirəm. Və burada qaraların ən yaxşı gelişi H5 gelişi sayılır ki, əgər mən J5 oynasam, qaralar at J4 oynasın və növbəti gelişlərdə at E5 oynamaqla atın mərkəzdə daha yaxşı vəziyyətdə olsun. Buna görə də J vurur H oynanıla bilər. At vurur H5, fil J5, at F6 və burada daha çox at B3 gelişi oynanılır ki, bundan sonra ağların məqsədi vəzir E2 uzun qala qurmaqdır. Məsələn, əgər fil D7'de oynarsa vəzir E2, növbəti geç uzun qala, fil J2'dən daxil olur oyna və burada F4 oynamaqla ağlar E5 gelişin etməyə çalışacaq və bu variantlarda bir çoxunda ağlar bu vəziyyətdə üstün olur. Əlbəttə ki, siz ilə müdafiəsi bu qədər qısa deyil, biz öz səviyyəmizə uyğun olaraq, yəni orta məktəb üçün bu qədər, yəni atıq dağıntı gelişinə bu qədər baxmağımız kifayətdir. İndi isə siz ilə müdafiəsinə aid, debütdə edilən səhvlərə aid bir oyuna nəzər salaq. E4, C5, D4. Dediyimiz kimi, yəni debütdə də baxdığımız kimi Morgan biti oynanılıbdır oyunda. C vurdu D, C3, D vurdu C. Onu da qeyd etməliyəm ki, Mor qambitinə qaralar D3 gelişini verirlər. Yəni bu qambiti qəbul etmədə bilərik. Yəni piyadanı geri verərək. Məsələn, D3 oynaya bilərik. 1 vurdu D3, at C6, C4,
Bundan sonra Jalko oynayabilirik. At C3, bir C7. Ve bundan sonraki gelişlerde at F6, D6 oynamakla yani bu Marotti piyada vuruşu adlanır, böyle bir piyada vuruşu. Onu da hatırladım ki Marotti de öz dövrünün en güçlü şahmatçılarından biri olmuştu ki ve bu düzülüş de onun adıyla bağlı. Oyunda ise burada D vuruş C, at vuruş C3, at C6, at F3, D6, fil C4. Elbette ki ağlar maksimum şekilde figurların en yaxşı yerlere getirmeye çalışır. Yani fil veya da top bizim figurlarımız ne kadar uzağa bakarsa o kadar yaxşı yerde o demektir. Mesela yani burada fil G2 gelirse veya fil D3 gelirse filimiz o kadar da aktif bölgede olmuyor. Lakin fil C4 gelişinden sonra görüldüğü için fil birbaşa F7 hamlesini nəzarət edilir. Bu için figuramızı belə düzgün yerlere atmalıyız. Fil C4. Debütte de qeyd etdiyimiz kimi burada Y6 gelişi. Əsasən düzgün geliş sayılır. Lakin bu oyunda at F6 oynayarak debütte belə bir səhvə yol vermişdi qaralar. Ve test bu səhvdən yararlanmak için Y5 güclü geliş oynanılır. Eğer at Y5 gelişini etsə, onda at vurdu Y5, D vurdu Y, fil vurdu F7, şah vurdu F7 ve figur kurban vererek lazeri D8'den vurduruz ve burada ağlar onu udurlar. Lakin elbette ki Y5 gelişinden D vurdu Y gelişi önünde edildi. Lazer vurdu D8. Ancak şahla D8'i vursa karalar, onda at G5 gelişi oynanılabilir. İndi at F7 gelişini etməklə çəngəl əldə etmək istəyirik. Həm H8-dəki top, eyni zamanda D8-də şah əldə edə bilərik. Əgər qaralar bu vəziyyətdə şah E8 gelişini etsə, biz burada at B5 gelişini. İndi növbəti at C7 təhlükəsi ilə, yəni H8-dəki topu vurma şansımız var, mümkündür. Buna görə belə bir gelişdə oynanılabilir. Əgər bu vəziyyətdə atla D8'i vursalar, onda at F5. İndi göründüyü kimi at C7 şah demək istəyirəm. Yəni topu udmaq üçün qaralar şah D7 oynayıb. At vurub E5 şah. Şah E8 və at C7 oynamaqla ağlar 11 geçişə belə oyunu qalib gəlirdi. Yəni bu da debütdə edilən səhvə aid oyunudur. Yəni biz debütdə əlbəttə ki belə böyük səhvlərə yer verməmək üçün variantları az da olsa düzgün baxmalıyıq. Bu gün Sicilya müdafiəsinin bəzi variantlarına, yəni Naidoq sisteminə, Əjdaha sisteminə, Scheveningen sisteminə, Morgambit'inə, Kapalı Sicilya'ya, Rosolimo variantına az da olsa bir yerdə baxdıq. Növbəti dərsdə görüşərik. Sağ olun.